torpaqlarımızın bütövlüyü uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olanların il dönümü qeyd olundu. 2 oktyabr 2020-ci il tarixində torpaqlarımızın bütövlüyü uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olan Qaraxıdır kənd sakini Abdullayev Səməd Sədiyaroğlunun, yeni Arx kənd sakini Məmmədov Pərvin Rızaoğlunun və 2-ci Ərəbcəbirli kənd sakini Məmmədov Xəyal Arifoğlunun il dönümləri məzarı önündə qeyd olundu. Tədbirdə rayon icra hakimiyyətinin başçısı, hüquq mühafizə orqanlarının rəhbərləri, şəhidlərin ailə üzvləri, dindarlar, axsaqqallar və kənd sakinləri iştirak edirdilər. Şəhidlərin əziz xatirəsi ehtiramla yad olundu, məzarları üzərinə gül dəstələri düzülüb. Rayon icra hakimiyyətinin başçısı çıxış edərək qeyd etdi ki, Azərbaycan Respublikasının Prezidenti Müzəffər Ali Baş Komandan Cənab İlham Əliyevin rəhbərliyi altında rəşadətli Azərbaycan ordusu 44 günlük vətən müharibəsində 30 ilə yaxın həsrət qaldığımız torpaqlarımızı işğaldan azad etdi. Hər bir Azərbaycan vətəndaşı Cənab Prezident İlham Əliyevin Qarabağ Azərbaycandır ifadəsi altında səfərbər olmağı bacardı və 30 ilə yaxın bir müddətdə işğal altında olan torpaqlarımızı azad etməklə yurd, vətən sevgisinin hər şeydən üstün olduğunu bir daha sübut etdi. Həmçinin tədbirdə şəhidlərimizin keçdiyi döyüş yolundan, qəhrəmanlığından danışıldı. Şəhidlərin ailə üzvləri göstərilən diqqət və qayğıya görə ölkə başçısına minnətdarlığını bildirib. Göyçay İnformasiya Agentliyi, NAR TV, 2021-ci il.